1992-ci ildə Xocalıdan olan 22 əsrin öldürülməməsi üçün təslim olan qəhrəmanımız Natiq Qasımov barədə danışacağıq. Dünən qardaşı Nofəl Qasımovla canlı efirdə telefon bağlantısı yaratdıq və bir məqamlar açıqlandı. Ancaq onun ölməsi və ya sağ olması barədə yenə də dəqiq heç bir məlumat yoxdur dostlar. O, hərbi xidmətdən qayıdan kimi 1-ci Qarabağ müharibəsinə yollandı. Ailəsinin etirazlarına baxmayaraq, vətəni belə bir gündə darda qoya bilmərəm, dedi. Bir müddət döyüşdüyüdən sonra evə qayıtdı. Yenidən güc toplayıb, ön cəbhəyə yollanmaq üçün. Ancaq Xocalıda baş verən qətliamı eşidən kimi, kiçik bir məktub yazaraq evdəkilərlə vidalaşdı. Nə qədər ki Qarabağda müharibə gedir, nə qədər torpaqlarımız düşməndən azad olunmayıb, mən evə qayıtmayacağım. Bu belə bir kağızı qoydu, çıxdı getdi. Mart ayının 12-sində xəbər gəldi ki, Natiq itkin düşüb. Əslində isə Natiq itkin deyildi. Qəhrəmancasına vuruşan Natiq 5 gün tək başına döyüş mövqeyini qoruya bilmişdi. Ermənilər isə böyük bir bölüyə qarşı döyüşdüyünü düşünürdü. Alban kilisəsində müdafiə olunan Natiqi təslim olmayacağı təqdirdə Xocalıdan götürdükləri 22 əsri öldürməklə hədələdilər. Çarəsiz qalan qəhrəman döyüşçümüz Azərbaycan bayrağını əlinə alaraq təslim olur. Həmin anı isə İtaliyalı fotoqraf Enrico Sarsini ölümsüzləşdirdi. Təəssüf ki, Natiqin sonrakı taliyi ilə bağlı məqamlar qaranlıqdır. Qardaşı onun barəsində doğru olmayan bəzi söhbətlər eşidib. Milli qəhrəman Allahverdi Bağırov Nofələ qardaşının yandırıldığını bildirib. Bunu isə ona Vitali Balasanyan deyib. Allahverdi Bağırov dedi ki, mən yəni, Vitali Balasanyana dediyim şey, heç olmasa onu sürsümüyündən nəsə bir şey verin, yəsinə verək də, valideynlərinə verək ki, bu yani gözlərini çəksinlər. Dedi ki, onun heç nəyi yoxdur. Onu biz yani yandırdıq külündə, üfürdük getdi, dağıtdıq. Heç nəyi yoxdur. Onu axtarmağa dəyməz. Lakin bu xəbər həqiqəti əks etdirmirdi. Natiqlə bağlı ikinci bir məlumatı Nofəl Qasımov qardaşı haqqında çəkilən filmi izləyərkən öyrənir. Ermənin etirafına görə bildim ki, mənim qardaşımı yani yandırmaq söhbəti yox, doğruyublar. Yəni, diri-diri doğruyublar. Ancaq onu da bilirəm ki, mənim qardaşımın ölümündə səbəbkər Vitali Balasanyandır. Hərçənd Natiqin sağ olması barədə şayələrə yenə də son qoyulmadı. 1993-cü ilin axırlarında Gürcüstandan olan İsmail Axundzadə adlı bir şəxs Natiqin ailəsinə xəbər verib ki, o sağdır və kimya zavodunda işlədirlər. İsmail Natiqi qaytarmaq üçün küllü miqdarda pul istəyib. Ailəsi istənilən məbləği İsmaila verdiyidən sonra Qırmızı Körpü sərhəd buraxılış məntəqəsində gözləyiblər. Ancaq nə Natiq gəldi, nə də İsmail. Məlum oldu ki, Qasımovların çətin vəziyyətindən istifadə edən dələduzlar onları alladıblar.